Salam, hər vaxtınız xeyir olsun, gözəl insanlar. Bugün yenə sizlə bərabərəm. Bu günlərim sizə ən çox qaşınmadan əziyyət çəkən xəstələrə, ən çox doktorlar gəzən xəstələrə sözüm. Necə ki, dünənlərim yanıma bir xəstə gəlmişdi, deyir 20 ildir qaşınmaqdan ölürəm. Qoltuq altı nahiyyə qapqara, dəri qalınlaşmışdı, qarın qapqara və qasıq nahiyəsi qapqara, pis gündə. Və deyir ki, doktor, mən levamikol mazı vurdum, mən gentamisin mazı vurdum, mən akriderin mazı vurdum və yaxılar oldu. Yəni, gözəl insanlar, sizə bir söz deyim, əgər sizdə qaşınma varsa, heç vaxt öz yanınızdan hər hansı bir mazı vurmayın. Levamikol mazı tərkibində antibiotik var. Levamistinlə metrurasildir. Siz göz qardığınız yerdə qaş çıxardırsınız. Ay gözəl insanlar. Ona görə də siz qəhətə qadağandı. Antibiotikli mazlar qəhətə qadağandı. Xəstə bilirsiniz nə gündə idi. Xəstə 75 yaşında, vəziyyəti çox pis idi. Xəstədə qəbizlik vardı, köf vardı. Əgər sizdə qaşınma varsa, doktorsuz. Birinci mədə bağırsağınızı təmizləyin. Birinci qəbizliyinizi ortadan qaldırın. Yoxsa mən gedim gentamisin antibiotikdir. Deyir doktor, onu vurandan sonra daha pisləşir. Ona görə gözəl insanlar, o qaşınması olanlar, o saçın dibində balaca səpkiləri olanlar, saçı tökülənlər, qəbizliyi olanlar, qolun altında qaşınması olan, dirsəyində qaşınması olan, qasıqda qaşınması olan, tərləməsi olan, qoxu olanlar. Sizə bir məsləhətim var ki, əgər bu problemlər varsa, birinci mədə bağırsağınızı təmizlətdirin. Birinci mədə bağırsaqda olan qurda aparmaq lazımdır. Yoxsa hər hansı gedib antibiotik vurub, yaxşı eləməyə əvəzdən pisləşdirirsiniz. Bugünlük bu qədər. Xoşça qalın. Hər hansı sözünüz, söhbətiniz varsa bizə zəng vura bilərsiniz.